Noyabrın 6-sı gün ərzində və 7-sinə keçən gecə Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin mövqelərini və yaşayış məntəqələrimizi müxtəlif atıcı silahlar, top və min atanlardan atəşə tutub. Müdafiə Nazirliyindən bildirilib ki, döyüş əməliyyatları müxtəlif intensivlikdə əsasən cəbhənin Ağdərə, Ağdam və Xocavənd istiqamətlərində davam edib. Düşmən cəbhənin bəzi sahələrində şəxsi heyət və hərbi texnikada itkilər verərək geri çəkilməyə məcbur edilib. Cəbhənin Ağdərə istiqamətində Ermənistan silahlı qüvvələrinin 5-ci dağıdıcı alayının müdafiə sahəsində döyüş mövqelərinin artilleriya atəşinə tutulması nəticəsində şəxsi heyət arasında ölən və yaralananlar var. Düşmənin bir neçə avtomobil texnikası və minatan qurğusu sıradan çıxarılıb. Azərbaycan ordusu bölmələri tərəfindən həyata keçirilən əməliyyat nəticəsində düşmənin 6-cı dağıtıcı alayın 1-ci taburu bölmələrinin şəxsi heyət arasında itkilər var. Düşmənin D-30 artilleriya divizyonunun 3-cü batareyası topları da sıradan çıxarılıb. Hazırda cəbhənin bütün istiqamətlərində döyüş əməliyyatları davam edir.